Vergilərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Baskaza şousuyla bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Baskaza şousunda. Klizma eləməyə. Yaxşı elə. Və bilmirdin, prosto üzüyə görə 1000 manat verəndə belə olar. Yaxşı elə. 1000 manat. Məndən 300 manata razılaşmışdın, ey. 300 manat nə də? Siz məndən 30 manata razılaşmadınız. Hadi yaxşı elə. Oy. Siz niyə buna yığışmışsınız ki? Qəbuluma gəlmişsiniz. Canan, nə vaxtdır sənə bir söz demək istəyirəm. İcazə verirsiniz. Dekadan alın. Bu da. Sana bir şey yazmışım canım. Kulaq as. Mən sənin dezideran satırlı arzularınla, pamada boyalı dodaqlarınla, mini yufkalı ayaqlarınla, bin yufkalı ayaqlar... Yadımdan çıxın. Sözün kəsəsi, canım. Siz mənə ərə gəlməyə razısınız. Sədaqa, həmən o yüzüydü. De görüm, mənimlə evlənərsən. Bəzilərinin acığına lap sənə ərə də gedərəm. Allah xoşbəxt edəsin. Allah mübarək eləsin. Qarışı, qarışı girmədi. Qarəs, qardaşım, zorla girmirsə, taxma barmağına. Başa düşdün, nöş deyirəm sənə, mənim yaxşı bir zərgərim var, tanışım. Aparım, onu biraz böyütdürüm, cananın barmağına uyğun olsun. Başa düşdün, sonra tax barmağına da. Hə, sən cazı deyirəm. Hə, nə olar ki? Qarəs dağı. Hə. Yox, yox, şeyim. İndi, indi. Yox, əgər sənin belə tanış zərgəri varsa, niyə sabah saxlam? Çağır gəlsin, indi elə burada böyük. Yozursan, heç razıyı. Əşim, mən indi ondan danışmıram. Başa düşsə, mən deyirəm, zərgərlə aparım, işimi həll edim, böyütdürüm onu. Səhər də bir dənə qəşək nişan təşkil eləyim sizin üçün. Xoşbaxt olun da, mənim. Görəşik nişan. Cəmsi, 3-4 ay, siz eləmə. Bir dəqiqə. Bəli. Qarəz dayı, nişan üzüyünü verməyi düşə-düşməz olla, bu aparıb cadu-zad elətdilər, ha? Bakir, ağıllı ola orada. Bilirəm, ay Mikail müəllim, vermə. Mən yaxşı zərgər tanıyıram, ver mən aparım orada, düzətirəm ya da özün apar ora. Mikail. Bəli. Mən sənə qəti qadağan eləyirəm. Bir də sən mənim ailə işlərimə qarışma. Kim qarışdı? Başa düşdün. Başa düşdün. İndi sən söz verdin ki, nişanı təşkil eləyəcəm. Get, nişanı təşkil elə. İndi hamınız çıxın bayraq. Bizim ailə söhbətlərimiz var.
Mənim gözüm istəsin. Sən başın bayraq. Gəl darıxma yenə. Burada ailə söhbəti. Düz deyirsiniz. Gərəz. Bura gəl. Gəlim am. Səninlə dişim var. 5 dəqiqə bura gəl. Bura gəl. Çanlar bura görsən ölürsən, bakı sən öldürürsən. Çanlar söz deyib, sən qərəzin axsaqqalısan. Sən onun ən kəböyüksən, nə var burda soğursan, ey? Ana, sən ölürsən, öldürmüsən, ey məni. Sən ölürsən, kürəkən kimi bir zibil olmadın. İndi də gəlmirsən ki, bazımı anlasan, mənim malımı ye durasan. Sən öləsən, səni öldürdüm. Qanın getdi, öldürəcəm səni! Öldürəcəm, bırak məni! Hikayım, sən canan barmağının razmerini haradan bilirsən, hə? Sən bəlkə bəbli bağında onun barmağını üzüyü də takmışsan, hə, Mikayıl? Böstü də, böstü də qanımı işdirsə, yenə maşinli çıxdı, getdi əldən. Az mən bu üzüyü həll elədim ki, bir təhər üzüyü əlimə keçirdim. Bunu da bıraxdın sən, mənim qanımı içirsiniz, böstürüm də. Hə, yaxşı Mikayıl, yaxşı. Bir dəqiqə, Mikayı, sən onlara niyə nişan edirsən, hə? Nişan niyə edirsən onlara? Aysəd Əqid, qurban olum sənə, qısqanclıq vaxtı döyür. Mən başa düşsə istədim, bir nişan söhbətini ortaya attım ki, vaxtı udum, üzüyü götürüm, əlimə kəsirdim də. Yekə qızsa qutar da, Əsəd Əqid. Yaxşı, Mikayı. Qanın olsun, vicdanın olsun. Yaxşı. Hara gedirsən? Evə. Az mirvarı görmürdün, necə gözlərini zilləyib qulaq asırdı bütün söhbətə. 50 dənə indi sənə sual yağdırılacaq ki, o nöş belə oldu, bu nöş belə oldu, qalıcısı onun yanında belə. Mənə bax, yer get, yer get sən bu tərəfə, yer get gir evə. Mən zad eləyim, gedim, bir təhər qərəzi güdüm, görüm ki, bu üzüyü hara qoyur. Yaxşı, Mikə. Yer dahi. Yaxşı. Lələş, əsən belə harınlamısan ki ya, belə qudurmusan ki ya, gecə vaxtı mənim evimə gizlin-gizlin girirsən? Bəli. Hə? Tutunu incidirsən, dillənmirəm. Bu qalsın bir kənara. İndi xeyr ola, gecə vaxtı əlinizdə klizma bura gəlmişsən, hə? Əslində elə klizma mənim əlimdədir, Mirvari xala. Amma belə fəaliyyətə başlamaq çox üzr istəyirəm, qismət olmadı. Amma Lələş deyə və gizlin-gizlin, ona görə qoyun mən üzrxalqlıq elim gedim. Mürvar xan, elə bu, imdat düz deyil, Mürvar xan. Qələt eləmişik, tab bir deyiləməliyik, Mürvar xan. Siz eləm ki, bunu bir də üzrünü sayın və salam üstü baxsa. Ayıq, mən başa düşəbilirim. Deyə görüm, ələ, xara qaçırsan, ələ? Ələ, gecə vaxtı güzlüncə girmişsən evə, çörək yeməmiş, qonaqlıq sizə verməmiş, xara gedirsin? Hə? Əla fikirdir, elə neçə vaxtı bir düzəməli bir şey girmirəm, gəl. Ay, sağ ol. Burada oturaq elə, cidazda. Ay, bir dəqiqə dayan, ha? Ataların o sözünü eşitməmsən, artıq tamam başa. Başa düşdün. Yox, heç də lazım deyil, biz gedirik, gedəsə olduq. Hə, yaxşı ol. Bu, Cüdaz baba, hələ indi görəm, sən qolların açılıb. Hələ açılıb, açılıb, görmürsən? Həkim dedi ki, aça bilərsən. Bəs qollarımı açmısan, bizi açılışa niyə çağırmamısan? Açıq başa, mən sizi saxlayam. Tez ol, tez ol, düz doldurur o. Bunlar apışmışlar. Harınıyıblar bunlar. Eladi qız. Xoşbəxtan, ay baba. Yaxşı, sən rahatdan yat. Gedim görüm, xoşbəxt hara gedir. Yaxşı qızım. Oğuzhan gəlib Dümçüyə deyir ki, o səni görəm. Doğru. Bu Muhammed Şir gəlib deyir ki. Nə deyir? Amma bu şiiri necə başa salım ki, mən tülkiyə anekdot danışıb onu güldürmək istəyirəm. Xoşbəxt, düş qabağıma. Sən can... Görürsən? İçindəki qırmadır. Yox, iki dənə qəşəng anekdotdur. Biri səni güldürəcək, biri də hırıldadacaq. Onda düş qabağıma. Evim yıxıldı da, onda düzdü. Tez git. Canan. Ay can. Ay canan. Canan. Bu yüzüğü çok adam gördü. Ha, düz. Toğrum temas alarlar. Gece gelip oğurlarlar bunu. Şimdi bunu eyle eylemeye lazım, gizletmeye lazım ki hiç kes yerini bilmesin. Neyin yetmişsin? Ha? Taptım. Ha? Üzvü çevir. Ha? Çeviril de. Elə yerə qoy ki, heç kəs bilməsin, ha? Narahat olma. Vay, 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 vay. Bu laf əl çatmaz oldu, ye. İndi mən Mikayıl gedim, girim otağa. Əlimi salım cananın sinəsinə ki, üzüyü oradan çıxardım. Bu yandan qərəz mənə deyəcək ki, ala Mikayıl, sənin əlin cananın sinəsində nə gezir? Sonra gəl bu kar qulağa başa sal girəndə. Sabah da kəndə yayılacaq ki,
Mikail girdi Cananın sinəsindən üzüyü götürdü. Baxsa, Canı ses yayılsa kəndə, heç nə. Sədaqət eşitsə, gəlib əlimi kesər. Vay, vay, bu lab atam yanar mənim. Ay, baxsa, görüm, görüm, onda səhərəcən. Bir beynimi işlədim, görüm mən üzüyü oradan necə götürə bilərəm. Hə, bax, bu yaxşı oldu. Səhər Taniyə zəng eləyim, evdə olan bütün hadisələri madəsin. Hı, ayrılma için küsməmişəm, onu düzəltmək için küsməmişəm, qıza. Demirəm, gəlsin dizin-dizin, sürünsün, üzr istəsin məndən. Heç nə yox, bir dənə hamının qabağında itin qızı bağışla desin, mən onu bağışlayaram. Ay, tötü, əzizində mən də imdadan küsməmişəm. Məni çox əzəbləşdirir. Adama deyərlər ki, sən kişisən, özü məhkəmədə kağızın da var. Amma Allahın bir manatını da qazanıb, o lələcin borcunu ödəmir. Adam elə gəlir ki, elə bil ki, mənim atamdan istifadə edir. Ay, tutu, əslində mən görsəm ki, o çalışır, cəmsa 100 manat pul qazanır, ha. Mən atama zəng edib deyərəm ki, onun borclarını da bağlasın, lazımsa traktorunu da alsın. Tanya? Krasnoyarsk maya. Nağarsa nətər oldu qadına? Ha nətər oldu başa düşmədin. Mən Azərbaycan. Bir dəqiqə dayanın ha. Eta indişkanı bu eta. Mən Azərbaycanca danışanda başa düşürsən. Dədən gudaz Azərbaycanca danışanda başa düşürsən bülbül kimi. Üstəylə tutun başa düşmədin. U nikh ləhcə drugoy. Yaxşı, indi nağarıq. Sən də biz deyil. Nağarıq. Hə. Ya ikh qola zapisala, posılayu tebe. Poslat. Mən poslat edirsən? Ayrılırıq. Да не посылай, отправляй их голос. А сен qadan qalan ha. Tanya, başın dədən gudazın baş kimi işləyir ha. Göndər, göndər gəlsin. Dayan sən başına gəl. Dayan, dayan, dur, dayan, dayan. Bu arvadın adı. Ayın dərdərdən xala. Nağarsan qadına. Ha ha, Bakirdi, Bakir. Şey, deyirəm, aynırdan xala, dilim şişivəyə ağzımda ona görə deyəmirəm. Qadanam, yaman ağrıyıram, qurbalam, yaman pisəm. Həkim də deyib ki, evdə də töyox düzə yoxdur, deyir bir hinduşka, bir dənə qəşkək, bir dənə hinduşka bulyonu. Hə, qadanam, pulunu verəcəm də, atdı eşşəkdir, hinduşka da verəcəm. Oldu, hə, oldu, yanımdadır, hinduşka yanımda, hə, hə. Şey, Salam söyləyim, yaxşı. Kim salam söyləyir? Hə, hə, yaxşı, Minayə xala. Oldu, qadanam, oldu, sağ ol. Bir kim adı var, mənim adı yadımda gəlir. Yəni, mən bir dəqiqə satım. Ay, qıvami! Nə varsa? Ay, yadına gəl, sahin düşqə uduzmuşdum, hə, hə. Bunu götürüm, bəlkə gətirim, onu verim. Haradasan? Ha, bir dəqiqə gətir, 2 dəqiqə gətirirəm. Ay, bir var, bağışda qələt eləmişəm. Sən hər dəfə məni duzlu güllə ilə vuranda fermanın nəhləri bir həftə düşür dalımcan ki, məni yalasın. Şimdi ədvanı dəyişdə, sarı köfdən, zəncəfildən qoydu. Bu dəfə səni vurmurdum. Az ağciyər ol. Qaşqaldaq vururdum, ağaca qonmuşdu. Neyinim, xaladinlik bombulum boşdur. Sən də boş oturma, yer ged o zaqslar vadını yola sal getsin, zəhləm getmişəm. Dədəsin də vur qoltuğuna. Hələ özləri azmış kimi canan da qoşublar böyrərinə, elə bir üzlə yiyirlər ha, 5 qəpilik xeyrləri yoxdur, üydürlər dəyirman kimi. Mən də gedim Mikailin yanına, o pul məsələsini həll eləməyə. Çox uzadır. Gedim bir onu da duzlayım, əlimin duzunu da görsün. Dediklərimi unutma ha. Mən də gedim Cüdas kişini təbrik edeyim ki, qolları açılıb. Ata kimi. Ata kimi. Əladır, yaxşıdır. Bəh, bəh, bəh. Oh, hay.
Havaya bak, he. Havaya bak. Be, gel çayımı iç. Merhaba, Sada. Ay can. O haladini de Moskova'dan ikraz akaz eləmişdim ha. Hı-hı. Onu da çar koy. Getirin. He, papağan boyunları, ellerini açmağını qeyd eləyik. Qarı ikrayla. Şükür. Getir, gel, şükür gör. Ki onun ayağı əli açıldı. Ada deyim mədə. Deyirəm ama birden yerişi düzəlməz. Düzələcək. Nə dedi həkim? Həkim əllərinə söz verib, əlləri yaxşıdır. Amma ayağını yeriməyinə söz verməyib. Doğrudan? Allah xeyrəcə olsun, görək nə olar da. Demirsən, birdən ikranı gətirərəm. Hadi getir, gəl. Dilənçi bacın gələr. Mənə bax, baxmışam. Baxdım pəncərədən sağ sola. Hey, sakitliydi. Doğrudan? Bəli. Bəhbəhlə yey onda. Getir, gəl, qoy ikranı buraya yey. Gedim yavaş-yavaş qərəzlə görüşüm. Hı-hı. Onun da bir təhər görüm, başını fırladım. Mərhaba, fırladım başını bir təhər, zad eləyim. Səsqi verim sənə. Zad eləyim, üzüyü bir təhər alım ondan. Yox, yemirəm səsqanı. Aha. Üzüyü alım ondan bir təhər, sonra da ki, sən eləsən. Nişanlarını söz vermişəm eləməyə. Vacib idi də. Cəhənnəmə ki, vacib başımıza idi. Sadağa. Bir təhər day, niçivim. Nişanlarını eləyərəm, can dərdi. Sadə neynirsən? İkran elə yerlər. Hmm. Zalım oğlu qızı zalım. Atan baban elə ikra görmüş sənə. Dodağın elə qıraqlarına sürtkinlə necə ki pomada sürtürsənə yağımda. Qırxabur. Şeylə o cür sürtkinlə ki, ki ikra yedin də səni Allah sağlar. Yürək göbeğim bitdi ki mən. O cür ikra yerlər. Sürt çörəyin üstünə gedir. İndi cəm yemirsən, ey ağacı, ikra yiyirsən. Bu barədə cümə günü Yaponiya hökuməti məlumat yayıb. Söhbət dövlət səviyyəsində səfərdən getdiyindən Trump imperator ailəsinin qonağı olacaq. O, yeni imperator Naruhito'nun görüşəcək ilk xarici lider hesab ediləcək. Aa, nə var rə bu? Həp! Qaraz daha bekarsan deyəsən. Hə, kar belə özünsən. Sən öləsən bu dəqiq qulağın dibindən bir şapalaq tutuzdurram ki, qulaqların pərdələri partlayıb ömür billah olarsan kar. Danışığına bax bunun bir. Kar demirəm, deyirəm bekarsan, bekar. Hala kar səni dədəndir, başa düşdün. Bekar yox, boş ver. Ənə, birəkmişəm, eyvəl. A, qaraz daha. Deyirəm ki, Mikail var, Mikail. Hə. Bak kuş bıraktı axı, bilmem eşittin yoksa yok. Hı? Haa. Dedi ki, Canan'la Qərəzin nişanını özüm eləyəcəm. Haa. Bilirsən nə qədər pulu var? 5000 cedalonla ver sahibinə ləzzətli nişan eləyim. 5000? Haa. Vardır. Var, ey var. Haa. Laf yaxşında olar. Təşkil eləyək də, gedim alım onunla, gətirim verim də. Yaxdı? Ha, ha. Ha, kime kar deyirsən, ha sən, ha? Ay, yox, ay, şey deyirəm, dur. Ha, qarazlar. Kar demirəm, deyirəm, dur gedək. Orada mən Mikailin otağını göstərim. Dermançında sən gir içəri, pulu al ver, mən nişan edim. Yaxşı, onu bil ki, mənim qulağım yaxşı eşidir. Özümə sərf eləyəndə. Başa düşdün? Yaxşı. Getdik. Yaxşı. Ehmalcaq. Yağdan qoyursan bir parça üstünə, gedirsən amın. Qoymadı, nə qaşıqlayım. Yo, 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 olmaz da. Dənədən qoydun, özdür. Hmm. Çox lazımdır. Hə, əsas odur ki, damağıma deysin də. Yaxşı. Təmi gəlsin. Can, can ikra. Can. Dayan! Ələr yuxarı. Yo, yo, aşağı. Ha, qurban olum, sən elə təzə bisminla edildim ki. Sən burada qara ikra yiyirsən, ha? Belə harından sənə bizim şotumuza qara ikra yiyirsən? Mirvar. Ay fağır sağıcı. Bəs sən sağıcı idin, nə oldu? Hansı sehirli inəyin sənə süd əvəzinə ikra verir, hə? Xeyr ola. Adə, bacın, atan, bacımın ailəsi acından gün orta durur, heç badımcan ikrası görmür. Sən burada qara ikra yiyirsən, hə? Hardan da bu qara ikra sənə? Mikail. Gözünə girib yavaş. Mikail sənə qurban olsun. Mənə mi? Bir varı çək onu oyaladı. Sənin canın üçün. Hələ bilirsən bu
Ağlı başlı ikradı. Nədir bəs bu? Olmadı ki. Ağa, toylarda zatda verirlər, o yumurtadan düzəldirlər. Yalancı ikradı. Maşallah, cəmatın başını alladılar. Ondandır ki, yedirmədir. Sənəcə olsun, mən bunu qıymaram sənə ki, sən bunu yiyəsən. Sən bunu yiyəsən. Əbə, sizə də ziyanlı, bunu döşüyürsünüz siz. Ziyanlı şeyləri hiç qoyar bacın yesin. Ölməmişəm ki, yeməyin elə şeylər. Samet qanı vermələm. Oy, papa. Oy, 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 dalağım 1500 manat, basey. Oy, oy, oy. Nədir, Mikayəl? Ayca. Olmaya, əsil ikradı, hə? 1500 manatlı ikradı, hə? Əşi, mən 1500 manat. Mikayəl boğaram səni. Mənə çək əlbi. Mikayəl boğaram səni, mənim əlimdən heç kim ala bilməz, hə? Çək əlbi, ölmüşəyəl. Kökə qısa ola. Tut. Tut, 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 tut. Bu deydi ora. Cabra, cabra, cabra bir daha. Koyma. Koyma, koyma. Hez onu koru tutsak. Ay imdat. Yok iyi. İmdat daha ben gözlecik katabilirim. Evveller bunu ben bir denge tutardım. Sonra da bu tutu baktı bu işlerin hamsına. Oh, tutudan sonra daha hiç deyilebilirim. Oyuldum. Ben halim yoktu. Acından dönüyorum. Kulak. Benim reşen planım var. İmdadın başı işləyir. Göstər. Deməli. Bax, bu sizin ev. Bu tölə, bu da ağaç, biz də ağacın yanında. Toyuq nə tərkdir? Toyuqla da bizə bax. Görsən mi? Toyuqla bizə fikir verir. Göstər, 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 danışmadan o toyuq bura baxır. Bax, baxır eləm. O bildir misin, bilirsin. Başla, göyə başla söhbət edir. Göyə başla söhbət edir. O gün də, o gün. Çevirdi, çevirdi, çevirdi. Hə, çevirdi də. Bax, sən elə bir ki, sağ cinahdan, mən yavaş-yavaş gedirəm ev tərəfə, sən də sol tərəfdən köçsün toyuqların üstünə. Hə, bildim, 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 hə. Ayımda da tutub elə şeylərə yaxşıdır. İnanırsan, bir dənə cip-cip eləyən kimi beşim birdən tuturum. Qaz, tülçüdür baba, yaxşı mı? Hə, yaxşı. Ha, baxı, baba, gör ətə tülçü, tülçü, baxı. Onda bax, baba, gəl, özüm, gəl, bizim onlardan xəbərimiz yoxdur, belə keçək, o yanına fırlanacaq. Ha, bu dəmiri bura kim bastır? Ha, min dəfə demişəm, bura qoymayın bunu. Yaxşı, onu da deyin görüm, sizdə o 1500 manat harlanıydı, hə? Haradan? Görsək, görsək sən, anca haradan olacaq məndə 1500 manat. Bu yaxında, uf, uf, dalağım ağradı. Getdim həkimə. Həkim 1500 manatlıq mənə dava dərman yazdı. Düz deyirmi? Haradan aldın bəs o 1500-ü sən? Yan da, uf, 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 uf. Getdim banka. Hipoteka ilə 10 illik 1500 manat pul götürdüm, aldım dava dərman. Onları da içmişəm, görəm, heç bir təsiri yoxdur. Ayda da manat yarım banka pul kesin. Hər ay verməliyim, bir var. Bəsdir də, bəsdir də zırıldadınız da bu metro dilənçiləri kimi. Bəsdirin də, bəsdirin. Mənə bax, mənim sənə veriləsi sadağa pulum yoxdur. Başa düşdün, mənə baxıq. Hələ onu da görüm, sən cananla qərəzə necə nişan eləyirsən? Hansı pulla, ay, harınlamış? Aşı, burada nə var bu yemək, ay, bacı. Qərəz mektubat kimi bir şeydir də. Bir də ki, ağzından söz çıxıb. Bir kəllə qənd, 3 manat pul, bir qazi, toy elə bunlar üçün qutarsın, geçsin də. O da nə var bəyəm ki? Lap yaxşı, bu məktubada o saydıqlarımı neynə eləyirsən? Ay, arınlamış, ay, mənə gələn, hə? Adı deyil xəlçə. Nə gəlirsən mənə? Xəlçə, bir yerə bax xəlçəyə. Hə, gördüm. Evin yesi balaca xəlçə çirk olan kimi, deyir, Mikayəl, apar bu xəlçəni at yenə, tolla zibilliyə. Mən də götürürəm, heyfim gəlir axı. Gedirəm mənə, biraz təmizləyirəm. 5 manatıza da satıram xəlçəni. Hə, lap yaxşı. Ağıllı fikirdir, bacı sənə qurban. Elə o xəlçəni mən götürərəm. Aparar 5 manata sataram. Sənin mənə olan borcundan çıxarıq. Di salamat qalın. Miki, şu ana qıvarıyım. Miki, vidi şu ana qıvarıyım. Neynirsən? Ay, Mikar. Bacı, neynirsən? Mən bu xəlçəni apararam, sataram. Di salamat qalın. Sada, apardı. Ay, Mikayəl, apardı ye. Eybi yoxdur. Apar, apar. Sən öləsən, o 5000-lik Təbriz xalçasını 5 manat adı ilə apardı. Daş başıma, Mikayəl. Görüm səni, bazı, sənə qarğış eləyə bilmirəm, dilim gəlmir. Görüm ki, xoşbəxt ölsün,
onu püçəsən ona. Onu aparasan meçidə, kəfənləyib gəzdirəsən xəlçəylə. Öyə, bunu mən də belə deyirəm sənə. Əladır, xoşum gəldi səndə. Hər ay sən mənə 20 min versən, mən sənə ayın axırında maaşı 2 dəfə qaldıracaq. Bildin? Əla, əla, yaxşıdır. Hanı o, Mikail Afiris, hanı o. Hamıya deyir ki, mən sağcıyam, özü müdürlük edir. Aa, sən qərəzə ata bilərsən. Nə danışsın, hanı o? Başa düşməmem, niyə üçün? Hanı, neyi başa düşürsə, hələlik deyirəm, keç orada 5 dağı otur. Yeri, başa düşməli. Burada nə var başa düşməm, hələ? Keç otur sən orada. Tez ol, otur. Dağıxdırma özü, mənə bak. Bana 50 maaş sənə premiya verdim indi dənə. Niyə mənim? O da sonra deyərəm də, necə niyə? Qoy cübbə, qoy cübbə görsənməsin dayı. Əladır, əladır, masaj əladır, hə? Masaj gör, necə masaj edirəm səni? Əladır, hə? Görürsən, bu cür masaj edəyən var idi səni. Yalandan deyirsən ki, mən orada sağcıyam, müdür zat döyürəm filan, heç bir gör. Ayca. Ay, Mikail, sən masaj edirsin. Sən canısı qov qutarsın, sənə də masaj edirəm. Masaj işləyirsin sən. Neyliyim daha, qardaşım, mənim günüm budur da. Ha, nə gün də sən, əsən, hə? Əla. Ay, Mikail. Ayca. Nə gün də sən, əsən. Masaj edirsən. Bəs nə qara, sələ bir skavaydı. Mən qara günün əskisi həmişə tüstülü olub sən canısın. Biri ələ bilir ki, burada müdür işləyirəm. Biri ələ bilir ki, qara ikra yiyirəm. Ərəsi bir cür məndən gəlir, pul qopardır, gedir. Səndən nə əcəb, qardaşım? Ama nə əcəb deyəndə birincisi... Əcəb elim gəlmişəm, sonra... Yaxşı eləmsən, indi bu qutarım sənə də matı gəlir. İkincisi Mika. Acəb. Mənə atma olmaz, ha. Aa, yadında saxla. Buyur, yadına saxla. Sən nə söz vermişsən mənə? Söz vermişsən ki, sənin nişanımı özüm keçirəcəm, düzdür. Ha, indi yoxa çıxmışsan, hani nişan? Hala, niyə getdin sözündən qaçsan? Qərəz, ölməmişəm ki. Söz vermişəm, sözümün də ağası yəni. Ay, sağ ol. Hala, deyən görüm. Deyən bu da ağa, qərəz. Ay, görüm. Tapdım, gələ. Gələ bu beşliyi, qərdəşim. Götür, ged, Allah xeyriyi versin. Nişan belə, özüm də gəlib iştirak edəcəm. Qərdəşim, necədir masaya? 5 manat hala, hə? Bəli. Hə, klientinlə mənə bağışlasın. Bu 5 manata ged, o İranda alınca sürünən dədən güraz var, ey. Ha. Gedərsən ona nişan keçir dərsən. Hələ, 5 manata nişan olmaq. Hələ, düşürə bilirlər, qardaşım. Bir kəllə qəd, bir dənə qazı 3 manatda bu qutardı getdi də. Burada mənim artıq pulum yoxdur səhə verməyə. 5 manatdır da nişanın qiyməti. Nişanın qiyməti 5 manatdır. Bəli. Utanın önünə, mən yezdirəcəm, hə, sizi deyim. Deyib yoxdur. Eləmirsən, eləmə. Sözündən dönürsən, dön. Mən deyərəm bu da, elə bu üzüyü 72% sabunla yuvaram, yuvaram, sonra keçirdərəm bunu cananın barmağına, başa düşdürsəm, sənin adımı qoyaram masajist. Yaxşı, bir dəqiqə deyəm, bir dəqiqə deyəm, qərəz, səndə 200 maat yoxdur, qərdəşim. Yoxdur, mənim. 200-dən elə, borca girirsən, Vika, borca girirsən, kişi kim borca girir? 5 min. Əri, yaxşı, bir daha bağışdın mənim, qərdəşim, deyən gör. 5 min. Gələ, burada artıqlaması ilə götür bunu, ged. Ged, elə nişan bu, axşam gəlib özüm də iştirak edəcəm. Ged, Allah xeyriyi versin, ye. Oldu, yes. Ye. Takla. Ha, ölmüşdü qərəz. Masajistlər də onu atar. Ged, qərdəşim, ged qərəz, xoşbaxt olun. Gələcəyəm nişan buza axşam, geri. Ara, dur ayağa da sən də öldürmüşsən məni də. Əzəb oturub, yeri rahatdır bunu. Mənə bax. 50-liyi var, verdim sənə bir yaq 50-liyi ver mənə görüm 50-liyi. Gez orda. Gələ, 30 manatı qoy cürbə. Hələ, 30 manatı götür, qoy cürbə. Götür. Yeri daha. Nə gözlərini döyürsən mənə? O boyun apteka baxan kimi. Nə gözlərini döyürsən mənə? Nə istəsən məndən, hə? Hansı yerdə, şəhərin içində masaj eləyən yerə girirsən, 40 manatdır masajın qiyməti. Yəni, mən 20 manatlıq masaj eləmədim sənə. Bir adam qılıncını tuturam, adamın gözündən gələr. O da masajın pulunu çıxdım da. Yeri get də, aaa! Sən öyle salamsın, məndən pul istəyir. Öldürüblər məni, çıx get! Aaa! Belə zülüm olar! Uff!
götür bu pulu. Bu pula mənə bir qəşək nişan keçirirsən. Başa düşdün? Mənim gözüm üstə, mənim gözüm üstə. Ki, Qaraz dayı, ala baba bu yüzlüyü. Aha. Deməli, bu yüzlüyü götürsən, gedirsən, o nişan üzüyü var, onu mən deyən zərgər apar ki, aha, o zərgər canan barmağına uyğun böyütsün. Mən də burada sağ bir dənə toy tutum ki, püh! Ay, bu toy tutum səhvəti biraz üstürtülü səhvət oldu ya. Ha, baxma ya, mən yaşayam. Sən öləsən, biraz oyan buyan eləyərsən, çağırarım o oğlum xamçı çərəzi. Bilirsən ne inersən ha? Ha, şiri, pələngi divara dırmaşdırır, bilirsən. Bilirsən ne ot koyarsan ha? İşində möhkəm ol. Bildim, narahat olmayın, narahat olun. Bir nişanı olacaq, bir nişanı olacaq. Səviyyə. Yaş, səviyyə. Смотри, bax, сколько деньги, деньги. А бу пулları götürə, gedək Ukraynaya, gedək, tamam, baş. Gedək Ukraynaya. Zay, zay, если папа узнает, он нас не отпустит. А ты, zay, zay, папа узнает, nədi? Bax, gə belə eləyək, papan uzağı nə deyəcək? Deyəcək ki, Tanya, Bakir ilə qoşuldu, çıxdı, getdi şeyə, Ukraynaya halallıq vermədim. Problem nə? Biz nə edirik? Ukraynaya çatdıq, halallıq söhbətini qoyuruq qırağa, gedirik, yaşayırıq özümüz üçün. Tanya, gör nə qədər pul bu burada. Ay, maşinik. Sən başlıq pulu verməmiş, hara qızımı qaçırdısam, hə? Sən yadında saxla ki, qızımın qanında bir damla da atasının qanı varsa, o da atası Yudas kimi həyalı və ismətlidir. Başa düşdün? Bu, həyalı ismətli düz deyilsən, bu qadına xas. Bu baz burutdu, divijeniyalı zadı olmağı yəqin arvadı qiradadır, düzdür. Ay Yudas, yaxşı dənə qadınam, o pulu ver, çıxım gedim. Ay sən öl, mənim pulum deyil. Qərəz yoxdur, qərəz. Ay qərəzin pulu deyil, mən onu nişan eləməliyəm. O pulu veribdim ha, özü də mənə deyib ki, sən eləməsən, sənin belini qırıb səni gülləyəcəm. Yeşək kişisən, ver pulu, çıxım gedim, halallıq da ver. Mən Tanyanı götürüm, buraya yığılmışam. Gedək orada, nə olar, yaşayaq, deyək, gülək. Sən istəmsən, qızınla mən xoşbəxt olum. İstəmsən, Yudas. Adına minutku. Burada gələ, bəs mənim xoşbəxtliyim. Mən də xoşbaxt olmaq istəyirəm, hə? Mən də İbira ilə görüşmək istəyirəm. Mən də ona qovuşmaq istəyirəm, hə? Nə, nə, yaxşı, yaxşı. Özü də belə çox əlinə zadla danışıq. Əlini də düzəldib bilə, xeyirli olsun, xeyirli olsun. Yerişimə bax, düzəlir, ha, Cüdas? Aya, öz işimə bax. Həkimlər deyib ki, hər şey düzələcək. Bəqim, qızım. Sən canını alaq, qoy məndən. Rədd ol burdan. Gedək, qızım. Aya, nə olar, ha, Cüdas? Nə olar, gəl, gedək, mən qoymaram səni qaçırsın. Nə yerişinə? Adam belə qaynatası olar, hə? Dostların məzəlinə deyək sənə. Uf, vay, Bakir. Şu, qərəzin pullarını qardı. Nə qarəz sən indi? Gələk, mən bir dənə variant tapım. Pulsuz həll eləyim bu nişanı. Lələş. Ətəyə! Ətəyə, imdə! İmdə sən bir dənə. Lələş, qurqa olun, yaxşı. Yaxşı da. Eləm, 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 bura bax. Ayləyələş, bax. Sən qadan alaraq, bax. Mən kişiyəm, mənim şərəfim var, ləyanətim var. Üstəlik, bax, onların hamısını təsir eləyən sənədim də var, bax. Gəl, ver mənə onu. Ver, bax. Hə, bu hamısı imzalanıb. Deməli, bunlar sən şərəfə ləyə gətirdin. Bəli, hamısını orada cənab hakim şey eləyir, təsir eləyir. Bax, sənin şərəf və ləyə gətimi, bax, alçaldıram. Ayaqlar altındadır. Bax, imdat, mən sana deyirəm, bura gəl. Bax, ya sən qayrətəfə zəng eləyirsən, mənim o camış gönündə batırdığım traktorımı alıb verirsən özümə, ya da ki, imdat, səni həmən o camış gönündə özüm bunları eləyəcəm, bax, özün sil. Ailələk, qurban olaram, mən qayrətəfəmdən pul alam var, amma axı, mən qayrətəfəmdən pul alsam, özün fikirləşdir, namus insanı, mən püstərin gözündən düşəcəm. Belə şeylər fikirləş, ondan sonra at kişi kimi ölərəm. Yaxşı, bax. Sən əgər mənim traktorumu alıb verməsən, səni mən elə eləyəcəm ki, sən bu kətdə hamının gözündən kişi kimi düşəsən, baca üçün özün seç. Bax, mən sənə deyirəm, gözdə bu kimdir? Bakir. Hə, Bakir. Hə. Aha, nə pulan, hə?
Ha, dinle, dinle. Ha. Fikirdi, əla, əla. Yaxşı, yaxşı, yaxşı. Sonra danışarıq, sonra. Yuvasından təpəsi aşağı yerə gəlmiş sərçə balası kimi nə bürüşüm sənə? Sənə tapışırmamışdım ki, ya. O zaksı arvadını atası qarşıq pasılıq elə göndər atası evinə. Deməmişdim. Yazıq, yazıq, bax. Daha mən heç bir günahımdan keçəsi deyiləm, xoşbəxt. Ay Mirvari, bu dəqiqə ataram ya onları bayra. Sən bilirsən ki, mənim əlim ağırdır, vıraram, şikəst eləyərəm. Hə. Qorxuram ki, əlimdən xata çıxa, sən ziblə düşərsən. Timbole bilirsən ki, qərəz puzzle kimi oradan buradan yığılma adamdır. Bir dənə vıraram, damlodaşı kimi dağılar. Nə dalışırsan, hə? Bəs salam da, bunun da əli qolu açıldı, şirin çayı bol oldu deyəsən. Ayə, bəlkə sən minnətə gəlmirsən, hə? Mirvari, qızım, əgər sən razı olsan, körpəlikdə sənə verdiyim o skuşonlu malakoları həlal eləmərəm, qızım. Ay, sən nə danışdın? Deyən da bir dəqiqə. Yox, ata kimi deyirəm ki, bir dəqiqə deyən. Zamanat uşaqla ana südü verir, haqqını tələb eləmir. Bu zavadskoy qatılaşdırılmış südü dəqiqə başı soxur Mirvarinin gözünə. Sözünü Məmməd alsın de, nə demək istəyirsən? Ay Mirvari, əsəbləşmə, gəl bir dəqiqə əyləş burada, gəl bir dəqiqə, gəl bir dəqiqə əyləş burada. Sən istəmirsən ki, qərəzlə dilsuz getsin bu evdən, gəl onlar üçün nişan eləyək yüksək səviyyədə. Yüksək səviyyədə nişan eləyək, sonra da dilsuzu qoşaq olaraq çıxsın getsin də. Bu elə də çətin iş deyil, bizə sadəcə qabaqda Gülsəfən mələk lazımdır. Hə? Mən mələk paltarı giyib cəmaatın qabağına çıxan deyiləm. Hələ, mənə mələk paltarı yaraşmır. Əvvə yaraşmır, ya. Yox, mən də deyirəm, də yaraşmır. Ay, Mirvari. Sən kimdir deyən mələksən? Sən olacaqsan nikah məmuru. Deyən sözləri də yazmışam, ola get bunları əzbərlə. Əzbərləyim. Bacılar və qardaşlar, mən bugün sizinlə... Əslində mənim mələyim kimdir? Yaxş. Ay, xoş bəl. Kimdir sən mələk? Ay, Mirvari, kim olacaq? Təbii ki... Təbii ki, kim olmalıdır xoşbaxtın mələyim? Onun zaxslı qanunu arvadı mən. Ha? Onda xoşbaxt get zaxslı arvadın olan bu mələyin yas məclisinə hazırlaş. Əl saxlayın, git! Sözün də. Ay, Mirvari, ağlıma bir fikir gəlin. Mənə qulağa az qan tökülməsin. Girəm hələ o gün. Ay, bunlarım yox. Yəni, dayanım da. Mənə bax, heç bir fikir verirəm. Yaxşı, o sənə deyirəm. Can, can ait. Nətərsən? Nə var nə? Nədir? Mələk! Bir dəqiqə! Azaz, bir dəqiqə deyil, bir dəqiqə deyil, dur! Başı başına elə vuraram ki, qan, vulkan kimi pisqilər, bildin? Ay, sən nədir bu ucaz kinolarına deyəsən, çox baxırsan, o sən manyaksan, nəsən? Azim kəmir bir həyat yoldaşımı bir kəmi sözüm var da, qoy deyim də, lazım olsa elə o daşı tutuzu mən təpəmin ortasından qoyar. Qoyur! Uf da deysəm, itin oğlu yaptıdır. Ay, Ələş! Nə deyirsən indi deyinən, əgər deyib gedəcəksənsə uzağa getmə, mən uzağı yaxşı metikaliyə bilmirəm. Az narahat olmaya tutun.
Tıtı, inanırsan, bəs evdə çox darıxıram. Hansı küncə baxıramsa, oradan sən küçük kimi zingildəməyin gəlir. Tıtı, bir dəfə yadıma gəlir, sən lətər ağzından vurmuşdun sən. Qaçdı girdin hamama, canavar kimi uladılıyə, o yadıma düşdü, tıtı. Bana o zaman yadımdadır. Ay tıtı, nə mənim yadımdadır? Bir il keçər, 100 il keçər, kəndin cəmatın yadından çıxmaz, o tıtı. Nətər ulamışdınsa, beşədə bütün canavarlar hamısı gəlmişdi kəndə. Kəndin cəmatı bir həftə çölə çıxa bilməmişdi. Salam beləcəm, salam beləcəm, nətər səz daha. Sağ ol, yaxşı olasa. Ay, çoxurum onun çıxırı. Başıma hava gəlir. Qızı gör, sənə nə deyir? Sənə deyir ki, canavar kimi uluyurdun. Bu bilir sən nə deməkdir? Sən də durub romantik deyirsən. Bunun harası romantikdir? Hələ sənə it qızı itdir. Ah, belə şey olar. Sən də bunu romantik deyirsən. Xotan. Mən danışmıram. Danışmır sənlə. Filan gedib özümü dağdan atacağım. Tutu, əgər sən gedibsənsə, mən gedib özümü dağdan atacağım. Mənə bax, qıza. Dinən belə cəhənnəmə at. Cəhənnəmə at, lələş. Dənə cəhənnəmdə yerin qalsın. Nə deyib? Dənə cəhənnəmdə yerin qalsın. Zan, ay tutu, cəhənnəmdə yerin qalsın. Zan, zan. Əla, əla. Hər şey planlaşdırdığımız kimi gedir. Toçu nə deyək? Darıxma. Silindirlərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Bas Qaza Şousu ilə bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Bas Qaza Şousunda. Yaxşı, yaxşı düşür yenə. Mənim 5 minimə pari qalıb. Bəli, görürəm. Siz yenəmə. Hər şey planlaşdırdığımız kimi gedir. Doğru nədir? Darıxma, əladır. Alqışlar, gəlinlər! Qan olar. Əla, əla! Bir Allah! Əla, təbrik edin. Xoş qalq, qalq, xoş qalq. Hörmətli Qərəz bəy, hörmətli Canan xanım. Bəli. Hörmətli Qərəz bəy, siz Canan xanımı özünə arvad eləməyə razısınız, ya yox? Bəli. Deyirəm, arvad eləməyə bunu, razısınız, ya yox? Deyir ki, alırsan onu, yoxsa yox hədə. Bir alqış gəlsin, razısınız. Aldıram, aldıram. Hörmətli Canan xanım, siz bu Qərəz bəyə ərə getməyə razısınız, ya yox? Əlbəttə ki, burada nə var bəyəm ki, Canan? Yaxşı kişidir, bəs nə? Ged ona, əlbəttə ki. Bəs salam da. Allah xeyir versin. Alqışlandı. Əla, əladır, əladır. Bəli. Çox mübarək. İndi isə üzükləri taxın. Əla, taxın da, ayda, deyəməyin, yuvamayın.
Mübarek. Mübarekdir, mübarekdir. Erasçı. Ne oldu? Ne oldu? Ha? Üzük. Üzük? Üzük ne oldu? Neden ona aldın? Üzük. Ada bu üzük buraya da. Daha ne yaptı bu üzük? Ay kim? Ayça dar. Bu bedbahtı hiç getirmedi de. Bu hele kız gelip kız da gideceği bu hayattan. Gel gideyim, üzüğü tapılanda gelerim. Gel. Gel bura. El saklayı git. Siz bu Qərəz bəyə ərə getməyə razısınız ya yox? Razıdır. Deyəcəm də ona əlbəttə ki, canan get ona. Üzükləri taxın. Təcili aşağı Cudazlı kəndinə nariyyat göndərin. Niki, sən niyə belə elədin, hə? Canan, bilirsən, qurban olun, əgər Qərəz sənin barmağıma bir üzüyü taxsaydı, mən havalanardım. Nə? Sada, mən bu sözü Canana deməliydim. Başa düşsən, burada nə var bəyəm ki? Alçaq, sən yazdan bəri deyirdin ki, döşəyələr çıxma. Buyur, indidən başla. Başla.